Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Noyabrın 6-da saat 9:25 radələrində paytaxtın Nərimanov rayonu Ziya Bünyadov prospektində 32 yaşlı İbrahimov idarə etdiyi Volkswagen markalı avtomobillə piyada İrzayevanı vurub. Axaras xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis leytenantı Elbrus İbrahimov məlumat verib. O bildirib ki, zərər çəkən aldığı bədən xəsarətləri nəticəsində ölüb. Dol nəqliyyat hadisəsi ilə bağlı ərazi polis orqanında cinayət işi başlanılıb. İstintaq tədbirləri aparılır.